Kim kimdən asılıdır? Təzə söz söhbət çıxdı. Pay, pay, pay. Ayiminnə. Ya nə mədət evə o kimdir? Okay, yaxın oturum. Birincisi, Faceb-in işçisidir. İkincisi, Sergey Lavrovun Kalantarovun qohumudur və s. Nədən başlayaq? Düzdür. Yulya Balakişeva. Po, o kimdir? Məşhur Sumqayıt keçmiş mərin Nadir Balakişəyevin qızıdır. O, Nadir Balakişəyev Hansiki Sumqayıt idi it günə saldı. Və adamların sağlamlığını köradı. Dəncə milyonlarla ton zəhərlənmiş kimyəvi dolantılarla doldurdu. Və 1974-cü ildə Bakı mərin Fuad Musayevin qızı Zəjigalkasını oğradı və sattı. Elə stolun üstündə nəğraddı. O vaxt ki Fuad İvərovic ayrı otağa getmişdi. Və onadır ki Hansının arvadı Minə Heydər Əliyevin sevgisi olmuşdu. Elə o vaxt bir yerdə OK, davam edək. Onların böyük qızı Elə onların yolu ilə gedibmiş və yüksək vəzifəli KGB işçisi olmuş. Vay vay vay, kak ni khorosho. Sən mənim qeyrətimə və ailəmin içinə sıçdın. Mən də sənin qeyrətinə və ağzına sıçacağam. İndi başlayaq. Bu KGB-nin iti gəldi mənim evimə və bir dənə pariq gətirdi. Ona görə ki belə tapşırıq verdilər. O mənim padruqum olmuşdu. Hansı ki Elmira Nazirovanın sinifində, konservatoriyada bir yerdə oxuyurdu. Gəldi və bu pariki mənə verdi ki, "Saxla, sənə yaraşır." Mən də məhəttəl qaldım ki, mənim 33-34 yaşı olmuşdu. Mən pariki neynirdim. Heç gözləməzdim belə şeyi. Amma parik evimə gəldi və nə baş verdi faktiki olaraq o parikin içində special maqnit olmuşdu və bu maqnitin vasitəsi ilə onlar öz gizli antenalarını işə salıblar və mənim evimə yataq otaqda qula asırdılar. Mən kimlə danışıram və kim mənim evimə gəlirdi. Və KGB işçiləri bütün bunları yazırdılar. Sonra da o Yulia Balakisheva Getdi bir gün mənim keçmiş qohumların evinə. Onlar ki o birsi Heydər Əliyevin məşruqəsi olmuşdu və trusikləri yataq otağından oğramışdı, Fariza Kerimovağın yanına və bütün bunları danışdı, hansı ki səs yazıları, sirlərini bilirdi və o birsi də qoşuldu. 3-cü fahişə Lalə Qarayeva. Hansı ki İspaniyada bir qrupda bizlə olmuşdu. Və sonra mənim rəhmətli yoldaşıma yapışdı və bir neçə dəfə ondan sevgisini yaratdı. Onlar üçü də başladılar oyun oynamağa. İndi də mən hər şey bildim və hər şey danışacağam. Və onların peçinin odunu salacağam.